bayramı mübarək olsun. Bütün qonaqları, bütün qohumları mən salamlayıram. Və deyirəm Allah mübarək eləsin. Şəmər qardaşıma, onun xanımı Qaratel xanıma mən göz aydınlığı verirəm, təbrik edirəm. Və eləcə də Vasif bəyimizə xoşbəxtlik, gözəl həyat arzulacağım. Onun xanımı ilə bu yenişli yoxuşlu həyat yolum, boşa addımlamaqların, mətin addımlamaqların arzulayıram. Mübarək olsun. Gələn qonaqları bir daha salamlayıb, məclisə açılış vermək üçün sizlərə gözəl bir musiqi ərmağan edirik və təbii ki, operator Rəfal qardaşımın iştirakı ilə, onun çəkilişi ilə məclisimizə açıq elan edirik. Allah mübarək eləsin. Allah Məhəmməd ya Əli. Kim sevməsə öz yaradana, yeah.
qarışlarım.